Aviabilet lazımdır kardeş. İndi kardeşin sənə yaxşı məsləhət verəcək. Deməli, daxil olursan aviasos.az saytına, istədiyin bileti özün seçib alırsan. Çünki aviasos bilet satmır, ən ucuz bileti tapır. Salam herkəsə, mən Fəxri Əsədov və yeni videomuza xoş gəldiniz. Çoxdan gözlədiyiniz bir avtomobil çəkirik. 6,4 litr həcmində Jeep Grand Cherokee SRT çəkirik millət. Çox maraqlı səsi var, çox qəribə maşındır. Hər bir şeyi başa salacaq. Və qarşınızda Jeep Grand Cherokee SRT 8. Bu günləri mən maşına SRT deyəcəm, çünki Jeep Grand Cherokee SRT 8 biraz uzun çıxır. İlk növbədə avtomobilimizlə bağlı məlumat istəyirəm biraz verim sizə ki, nə formadadır, nədir, kimdir. Bildiyiniz kimi bu Jeep Grand Cherokee modeli yeni çıxmayıb. Haradasa 93-cü ildən səhv eləmirəmsə, istehsala başlanan Jeep Grand Cherokee D1 model var idi. Və daha sonra artıq kuzov dəyişə-dəyişə, facelift oluna-oluna yeni modelləri ilə qarşımızda oldu. Bugün sizə çəkdiyimiz avtomobil isə cəmi 3 il istehsal olunub. 3 il dediyim 2011-2013-cü illər arasında istehsal olunub və avtomobilimiz 2012-ci ildir. SRT 8 çəkirik millət bu günlər sizlər üçün. İndi gələk bu avtomobilimizə daha yaxından baxaq istəyirəm. SRT 8. SRT 8 bilən insanlar... Dərhal onlara maraqlı olan hissə, bax bu gördüyünüz kapotun altıdır. Hansı ki, birazdan biz bunu çəkəcəyik onsuz, orada bir problem yoxdur. Amma istəyirəm ki, bu maşınla bağlı öz fikirlərimi sizlə bölüşüm ki, mənim gözümdə, mənim fikrimcə bu avtomobil nədir? Sırf bu kuzovdan söhbət gedirsə, VK2 olaraq keçir, onu da nəzərdə çatdırım. Bu avtomobil, qardaş, elə bir avtomobildir ki, yolda gedəndə güzgüdə görsən, yol verərsən. Əgər sənə yolda dalini vurursa, daha tez yol verərsən. Çünki bilirsən ki, artıq bu maşın gedir, qardaş. Atmosferini bildiyimiz Amerikan əzəlləri, yəni Amerikan muscle car dediyimiz avtomobilin, bax, spawn olunub bura elə bir ki, avtomobilimiz. Nəyə görə edirəm? Çünki artıq bizim neçə vaxtı, neçə illərdir avtomobil incələmələrində öyrəşdiyimiz sözlər yoxdur. Hansı sözlərdir? Turbo, 2 litr, 1.5, nə bilim, 2.4... Yağın asası. Bu kimi, 2 optima, nə bilim, bu baxıram arada, bu TikTok sat baxıram, nə bilim, 2 motorlar yarışır, nə bilim, qabaq çəkən maşınla arxa çəkən maşın yarışır. Mən də buradan demək istəyirəm ki, millət, bizim avtomobilimiz 4 çəkərdir, 6-4 V8 atmosfer. Yəni, başqa söhbət eləməyək. Hamvızı da draqa gözləyirəm. Yesliçdə onu da deyim, amma ki, kapotu açaq, yaxşı. Çox danışmaqla deyil, əsas məsələ göstərməkdir. Danışmağa qalsa, mən də neçə illərdir çox danışardım. Kapotumuzu açırıq millət. Kapotun gözdə bu şeyini tapım. Tapdım. Öf! Amortizatorumuz var. Burada nə görürük? Mən... Yo, belə gözüm parıldayır, baxa bilmirəm motora. Stiramat kimi taxım. 6,4 litr həcmində. Hemi. Məsələn, bu hemi sözü çox təhlükəli sözdür. Hansı ki, bir çoxlarını şəhər daxili, şəhər xarici fərq etmədən gözün ağlar qoyan bir mühərrikdən biridir. Bildiyimiz Chrysler'in zavodunda istehsal olunmuş hemi mühərrikdir. Artıq səhv eləmirəmsə, salam olsun. Qaqaş işləyir orada, efirə işləyir. Artıq bu mühərriki, yəni çoxdan bilirik. Yəni, hemini Impala'ya kimi swaplayıblar. Yəni, Amerikanların sevdiyi bir mühərrikdir. Dağılmır, qırılmır, çox dözümlü və atmosferin olduğuna görə də hər gün orası-burası belə nazlanan mühərriklərdən deyil. Qardaş, benzini tök, qazı bas, çıx ged məsələsidir. Və avtomobilimizin 2012 olmasının, yəni
facelift olmamasının əsas nüanslarından biri də nədir? Avtomobilimizin transmissiyası. Çünki 2011-2013 ərzində istehsal olunan avtomobillərdə Mercedes'in 5G, 5G, 5G Tronic dediyimiz 5 pilləli sadə karopkasından söhbət gedir ki, çünki bir çoxları artıq fikirləşir ki, motor güclüdür, amma karopka buna dözməyəcək, dağılacaq falan filan. Ona görə avtomobilin sahibi sırf alarkən bu modeli almağı üstünlük görüb ki, karopka ilə bağlı bir problemimiz olmasın. Çünki bundan sonra olan faceliftdə artıq zəif karopkaya keçdilər, zəif transmissiya qutusuna keçdilər, 8 pilləli və eşitdiyimiz məlumatlara görə bəzi problemlər yaşana bilir 8 pilləli karopkalarda. Bizim burada nəyimiz var? Okey, indi nə deyəsiz, Fəxri, danışırsan, sən də, hə, Hemi 6-4, nəyimiz var burada? 470C at gücümüz var. Birazdan yoxlayacağıq, çox yaxşı getməlidir. Avtomobilimizin modları var, eko, sport falan filan söhbətləri. Onları artıq avtomobili sürərkən sizə izah eləyəcəm. İstəyirəm kapotumuzu bağlayaq və məncə artıq məlumat verdim. Kapotu bağlı, çox göstərməyə gözləyər. Kapotumuz, kırlolarımız, qabaq bamperimiz, yan padnoşkamız fərqlidir. Əyləc sistemimizə gələcəm. Kapotda bax belə bizim hava yollarımız var ki, soyuq havanı buradan aldı, mühərikin isti havasında bax buradan və hal-hazırda istidir. Yəni bunu bu dəqiqə parkingdə saxla, pişik gəlib yatacaq kapotun üstündə, yəni o vəziyyətdədir. Və bütün bu xüsusiyyətlər avtomobilimizi daha da, belə deyim, daha belə muskulluq, kaçok göstərmək üçündür ki, yolda görəndə yol verəsən, yolda görəndə hörmət eləyəsən. Yəni bu avtomobildə mənə ən çox xoş olan nüanslardan biri də onun təkərləridir. Toyo Proxxəsin çox qəşəng, Rəşad bunu bəyənər məncə, çox qəşəng şiporları olan, bəzəkli şiporları olan Toyonun təkərləridir. Yəni bilirsiniz ki, Toyo varsa, yəni başqa söhbət lazım deyil də, getdiyi kimi də dayana bilir avtomobilimiz. Və səhv eləmirəmsə 20-lik olmalıdır, bəli. 295-45 R20 ölçüdə təkərlərimiz var. Tormuzlarımız da sadə deyil, çünki biz bugün sadə yox, SRT çəkirik. SRT-yə yığılma deyil də, təmiz SRT çəkirik. Brembo-nun əyləc sistemi var. Düzdür, apornlar istəyərdim ki, hava soyudanla olsun, yəni bu deşikli dediyimiz apornlar olsun, amma indi qismət beləmişdir, belə, zavod belə tövsiyə eləyib, bununla qoyublar. Əyləcini də yoxlayacaq, onu da sizə məlumat verəcəm. Avtomobilimizin yan tərəfinə gəldikdə, SRT-dən fərqlənən cəhətlər, bax bu gördüyünüz arkalardır. Hansı ki, arxada da, öndə də bu var və padnoşkamız da SRT-dən fərqlidir. Yəni, sadə Grand Cherokee-ni SRT-yə yığmaq istəyən olsa, bu fərqləri artıq bilsin məncə. Avtomobilimizlə bağlı görüntü olaraq bu qədər istəyirəm keçək arxa tərəfimizə. Çünki bir SRT deyiriksə, SRT, qardaş, böyürdən çox da bilinməsə də, arxa hissəmizə gəldikdə, biz burada, qardaş, SRT 8 loqomuzu görürük. Bunu gördünsə, qardaş, yəni bu maşın səni ötüb keçdisə və bagajında belə bir loqo varsa, məncə artıq qaza basmağa ehtiyac yoxdur. Qoyun çıxıb keçsin. Onu buraxın. Onu qəfəsdən azad edin. Arxa hissəmizdə Jeep loqomuz var. Bundan əvvəlki modellərdə, VK1 modelində səhv eləmirəmsə, avtomobilimizin səs boğucuları ortadaydı. Düzdür, o modeli mən çox xoşlayıram. Yəni, ortada olmaq söhbətini çox xoşlayıram. Bu avtomobilimizdə isə, yəni VK2 olduğuna görə, yan tərəflərdədir bizim səs boğucu sistemimiz. Və səs boğucu sistemimiz də maraqlıdır. Avtomobilimiz 6,4 litr həcmdə olan mühərikini tam olaraq boğulma, sıxılma olmadan tam rahatlıqla versin deyə və gözəl də bir V8 atmosferik bir səs alaq deyə əylir aşağıya qaraj performansın səs boğucu sistemi görürük. Qaraj performans. Bu bir reklam deyil millət, onu əvvəlcədən deyim. Amma yaxşıya yaxşı deməyi bacaran insanam mən. Ona görə də demək istəyirəm ki, qaraj performans made in Azərbaycan. Yəni, Azərbaycanda bir qardaşdır, axtarsaz, adın falan yazsaz, çıxar. Düzdür, bir tanışdığımız yoxdur, inşallah tanış olarıq. Çox qəşəng səs boğucu sistemləri yığır. Yəni, kollektordan tam axıra kimi, səhv eləmirəmsə, bəlkə də kollektorda yığır. Yəni, məlumatım o qədər deyil. Mənim bu məlumat isə, bax, belə deyim, dostdan, tanışdan eşitdiyimə qədər çox yaxşı səliqəli işi var. Əyilib mən də baxdım, xoşuma gəldi. Ona görə də sizə də məsləhət görmək istədim. Bagajımızı açaq. Bagajımız elektron formada açılır. Burada basaviki görə bilərsiniz. Audio sistemimiz standart üzərində gələn bir audio sistemdir. Yəni Beats və yaxud da JBL kimi audio sistemlər yoxdur. Bagajı da bax buradan bağlayırıq. Düzdür, biraz gec bağlanır. Bu xoşuma gəlmədi açıq, gec bağlanmağı. Videonun əvvəlində gördüm, biraz gözlədim.
Ama sonra işleyir ve bağlanır, açılır. Avtomobilimizin de açarını son olarak istedim size göstereyim. Bak, bu formadadır. Sade bir açardı. Açarını da çok beğenmedim açığı. Belki de ehtiyat açardı, ona göre bu formadadır. Ama her neyse, netice itibariyle elimizde olan budur. Sürüş testimize başlayaq. Sürətli avtomobil çekiriksə, güclü avtomobil çekiriksə, deməli burada MSOil'dan danışmasaq olmaz. Sırf Amerika'dan gələn 100% sintetik olan MSOil yağları haqqında istəyirəm sizə məlumat verim. Millet, gördüyünüz avtomobilimiz üçün olan dopuskdır, 0.40 olarak. Bunu istəsək biz SRT8'de de istifadə edə bilərik. Bundan əlavə də AMG tərəfindən speç hazırlanmış mühərriklərdə də istifadə eləmək olar. Misal üçün AMG GTS-də, nə bilim, C63 AMG-də. Yəni o mühərriklər üçün olan 0.40 dopuskunda olan MSOil yağlardır. 100% sintetikdir. Mandarində də istifadə edirəm. Məni yaxından tanıyanlar artıq bilir. Ona görə də istədim bu məlumatı da sizə verim. Məsləhət görürəm, istifadə edin. Deməli millət, SRT8. Görək bu maşın nə olan şeydir? İlk növbədə onu deyə bilərəm ki, bir SUV avtomobilə əyləşmiş, ona görə də normaldan biraz hündürdür. Nəyi xoşladım ki, kapotun qabağını heç olmasa görə bilirəm. Məsələn, Gelandewagen-də falan kvadrat olduğuna görə tam kör nöqtəni bilmək olmur. Burada aradasa biraz ovalin olaraq aşağıya tərəf gedir deyə biraz nəsə görə bilirsən heç olmasa. Onsuz siz bilirsiniz ki, mən cip xoşlamıram. Amma SRT görək bu günləri bizə nə deyəcək, xoşumuza gələcək yoxsa yox. Transmissiya. Bayağı izah eləmişdim, Gelandewagen transmissiyası. Ona görə də bax burada heç nə yoxdur qardaş. Dədə baba pırınıdır. D-ya qoyuruq, drive-a yəni qoyuruq. Yavaş yavaş gedirik. Avtomobilimizin modları var, ondan aşağı hissədə. Auto, Snow, Tow, Track və Sport olaraq. Hal-hazırda sportdadır. Digər modları əslində yoxlamayacağım, çünki SRT-ni məncə elə sportda sürmək lazımdır. Yanacaq sərfiyyatı ilə bağlı məlumat verəcəm, darıxmayın. İstəyirəm çıxa yavaş-yavaş yola. Amma belə, yəqin ki, sportda olduğuna görə sükanımız biraz ağır gəldi mənə. Avtomobilimizi yəqin daha yaxşı hiss eləyə bilmək üçün. Amma yavaş-yavaş sürəndə də hiss eləyirsən ki, qazı bassan gedəcək. Elə bir hiss verir mənə. Avtomobilimizin, yenə qeyd edirəm, 470 at gücü var. Priborumuz 300 göstərir, amma 257-də dayanır. Elə deyirlər. Yəni, məlumat elə çatıb bizə. 8000 avarotluq taxometrimiz var, amma 6000-dədir bizim redline-ımız. Onu da deyim, 6000-dən artıq başlayır. Hal-hazırda vəziyyət belə, sükanımız falan belə deyim ki, cipə məxsus bir sükandır. Yəni, Wrangler-in də sükanını oxşadıram, Grand Cherokee-nin sükanıdır. Amma avtomobilimizin SRT olmasının fərqi desəz nədir? Karbon elementləri var avtomobilimizdə olan. Normalde mən burada yola çıxanda çox ehtiyat edirəm ki, birdən keçə bilmərəm tudaşıda, amma bundan rahat basıb gedə bilirsən. SRT logomuz var sürətlər panelimizdə. Orta konsolumuz sadə, belə deyim, Amerikan. Bildiyiniz Amerikan avtomobil çəkirik. Çünki artıq konsol falan özün göstərir. O Avropa avtomobillərində olan knopka şeyliyi, nə bilim, burada bir dənə işıq geçsin falan söhbətləri yoxdur. Burada belə bir iPod'umuz var. Bunu vurğulamasam olmaz. Avtomobilin sahibinindir. SRT-lərdə gəlmir o söhbət. Çox xoşuma gəldi, istədim bunu da vurğulayım sizə. Orta konsolumuz karbon falan öz yerindir. Deyəcəksən ki, Fəxri, bildik, bunları bildik. Bu nətər gedir də? Əsas SRT-yi niyə alırsan? Geçsin deyə. Birazdan onu da sizə göstərəcəm, darıxmayın. Bir də onu qeyd edeyim ki, VK2, yəni hal-hazırda çəkdiyimiz avtomobildə launch control düyməsi yoxdur. Onu əvvəlki kuzovlar, yox, facelift-də səhv eləmirəm ki, yeni modelində artıq var o launch control düyməsi. Amma SRT-yə launch, mount ehtiyac yoxdur məncə, elə özü launch kimi maşındır. Buradan yoxlayacaq. Turbo deyil, turbo yağmamız yoxdur. Ona görə də yerindən istədiyimiz formada başlaya bilərik. Millet, indi manual olaraq eləyəcək, transmissiyamızı keçirdəcəyik. Amma yerindən götürülüşü qəşəngdir, ona mənim bir sözüm yoxdur. Xoşuma gəldi, hə? Hissiyyat verir ki, mən gedirəm, ey qardaş. Bagajdan qayıtdım. Bagajdan qayıtdım. Fırladaq, nə? Track. Track deyirsən. Qəşəng, təklif gəlir ki, track-a qoyaq. Okey.
Sportdan keçirik. Burada SRT Track yazıldı. Antizanosumuzun işığı yandı ki, artıq off-dur. Amma mən bu avtomobili güvənirəm, çünki 4 çəkər avtomobildir. Bunu da yəqin ki, yolda ram eləyə bilərik. Çünki o boyda Toyoları biz tərifləmişik. Şiforuna görə tərifləməmişik yəqin ki. İndi yolda da onu görəcəyik. Getdik. Brembolar görək necədir? Brembolar danışır. Qəşəng. Amma bir bunu track havqa yığmaq olar məncə. Kompressor pis olmaz. Amma V8-in səsi, atmosferin səsi Amerikan olduğunu bildirir də yəni. Maşını biraz qovduq, ağlıma nə gəldi? Benzin sərfiyyatı. Benzin sərfiyyatımız biraz yaralı yerimizdir. Hamilə qadınlar, ürək xəstəsi olanlar, nə bilim, problemi olan həssas insanlar, belə deyim ki, ekrana biraz uzaqlaşsın. Çünki avtomobilimiz premium sinifə aid olan benzinlə belə sadə, bax, belə sürsəz belə yavaş sürsəz 18-20 litr benzin sərfiyyatımız var, amma belə sürsəz artıq 30-35, indi ürəyin necə istəsə benzin sərfiyyatımız olacaq. Yəni, bunu da nəzərinizə çatdırım. SRT sürmək çətindir bizim ölkədə də belə görürəm benzin qiymətlərindən sonra. Məncə bu qədər yaxşıdır. Bütün rezultatı göstərdim. İndi keçim öz fikrimə. 4 çəkərdir, səsi var. G verir, yəni G-ni hiss eləyə bilirsə avtomobili yerindən götürəndə. İlk belə deyim 100-120-yə kimi super mənim gördüyüm. 120-dən sonra sürmək imkanımız olmadı, belə deyim. Bundan əlavə də istər-istəməz atmosferik mühərrik olduğuna görə bunların da gücü, belə deyim, əsas hissəsi bir yerə qədər, yəni sıfırdan bir yerə qədər. Eləsində 180 kimi, eləsində 200 kimi, eləsində 150 kimi, yəni atmosferik mühərriklərdən söhbət gedir. Amma mən düşünürəm ki, bəlkə də mühərrik deyil də başqa bir karopka da ola bilər, bəlkə ki, karopka da bəlkə bu problemi yaratmış ola bilər. Problem ne deyim, nədir? Yəni, 200-dən sonra avtomobildə əvvəlki kimi getməmək hissiyatı bəlkə də 5 pilləli transmissiyaya görədir, ona görə də ola bilər deyə düşünürəm. Amma bir Azərbaycanlı olaraq nə ilə barışıram? Bizə nə lazımdır? Problem yaratmayan transmissiya, problem yaratmayan mühərrik hər ikisi də bugün çəkdiyimiz avtomobildə var. Bu qədər. Ops. Millət, bu da sizə Jeep Grand Cherokee SLT 8 incələməsi. Qısa konkret videonun sonunda onu demək istəyirəm ki, ölmədən bir dəfə sürmək lazım olan avtomobillərdən birini bu günlər çəkib sizə təqdim elədim. Videomuzu zəhmət olmasa bəyənin. Bax, söz olaraq deyirəm, hər dəfə bəyənmirsiniz. Xahiş edirəm, bax, abunə olursunuz kanala, amma videonu bəyənmirsiniz. Əziyyət çəkir burada, benzin gedir. Videomuzu bəyənin, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. Nəsə bilir bu, nəsə demək istəyir bizə.